Sınaq 1, birinci sual. İbtidai icma quruluşunun ilk dövrü adlanır. Bu əslində çox sadə sualdır. İbtidai icma quruluşunun ilk dövrü daş dövrü adlanır. Biz bilirik ki, bəşər cəmiyyətinin mərhələlərindən biri olan İbtidai icma quruluşu 3 dövrə bölünür. Bunlardan biri daş dövrü, birincisi daha doğrusu digərlər tunc və dəmir dövrlərdir. Digər variantlara baxsaq, paleolit daş dövrünün ən qədim mərhələsidir, yəni qədim daş dövrüdür, mezolit orta daş dövrüdür, ulu icma dövr yox, insan birliyidir, ən qədim insan birliyidir, alt paleolit isə paleolitin ən qədim mərhələsidir. Bizdən isə İbtidai icma quruluşunun ilk dövrünü soruşur, ona görə də doğru cavab C variantı olacaq. Növbəti suala baxırıq. Deməli, Euler-Venn diaqramına uyğun olaraq bəndləri müəyyən edin. Yəni, oxşar və fərqli cəhətləri soruşur bizdən. Əslində, bu iki burada olmalıdır. İndi texniki olaraq düşüb ora. Deməli, variantda sual bəndlərə baxırıq. Bu dövrə aid abidədə Tur Heyerdal araşdırma aparmışdır. Bu, Qobustan abidəsidir. Qobustan əsasında da mezolit dövrü öyrənilib. Ona görə də birincinin qarşısında olacaq. Bunları qeyd etsək yaxşı olar ki, sonra aşağıda verilən variantları asanlıqla seçək. Sonra 2. Əhalinin oturaq həyata keçməsi neolit dövrünə aiddir. 3-ün qarşısında olacaq. Əsas əmək alətləri daşdan hazırlanırdı. Hər iki dövrə aiddir. 2-nin qarşısında olacaq, yəni ortaq cəhətdir. Ox və kaman icad olunmuşdur. Mezolit dövrünə aiddir. İstehsal təsərrüfatının meydana gəlməsi isə neolit dövrünə aiddir. Buna bir açıqlama verək. İstehsal təsərrüfatına keçid mezolit dövründə başlamış, amma istehsal təsərrüfatının meydana gəlməsi isə neolit dövründə baş vermişdir. Bu qeyd etdiklərimizi qarşılaşdırsaq, doğru cavab A variantına uyğun gəlir. Yəni, birincidə 1 və 4 variantları, ikincidə oxşar cəhət olaraq yalnız 3, neolitə aid olan isə 2 və 5 olacaq. Doğru cavab A variantı. Növbəti suala davam edirik. Azərbaycan ərazisində, Azərbaycan tarixinə aid deyil. Yəni, bu variantlardan görək hansında səhv fikir var. Zagros dağlarının qərb ətəklərində dağ xalqları adlanan tayfaların yaşaması. Bu, doğrudur, Azərbaycan tarixinə aiddir. Bu, hürri tayfaları idi ki, Zagros dağlarının qərb ətəklərində yaşayırdılar. Sonra, Akkadlara qarşı mübarizə aparılması. Bu da var idi, Azərbaycanda mövcud olan tayfalar Akkadlara qarşı mübarizə aparmışdı. Misal üçün, bunlara misal olaraq biz Kuti tayfa birliyini və yaxud dövlət qurumunu görsədə bilərik ki, sonraki mərhələdə Akkad dövlətinin varlığına son qoymuşdur. Növbəti, eramızdan əvvəl 2-ci minilliyin sonlarında Assuriyaya qarşı mübarizə aparılması. Bu da Turukkilər tərəfindən aparılmışdı. Ona görə də aiddir bu Azərbaycan tarixinə. Sonra Şarra vilayətinin Assurlar tərəfindən tutulması. Xeyr, bu doğru cavab, doğru fikir deyil daha doğrusu. Çünki Şarra vilayəti ilə Assurların öz vilayəti idi. Burada doğru belə ola bilərdi ki, eramızdan əvvəl 2-ci mildə Turukkilər Assurların hücumuna məruz qalarkən, müdafiə olunmaqla bərabər hətta Assurların Şarra vilayətini ələ keçirmişdilər. Yəni, Turukki tayfaları Şara vilayətini ələ keçirib. Assurların isə bu öz vilayəti idi. Ona görə də doğru cavab elə D variantı olacaq, çünki bizdən aid olmayanı soruşur. Y-yə baxsaq, səma, bərəkət, günəş, ay tanrılarına sitayiş edilməsi. Təbii ki, bu da deməli, həmin dövr üçün, tayfalar üçün, Azərbaycan tayfaları üçün xarakterik idi. Doğru cavab D variantı olacaq. Dördüncü sual, Manna dövləti və Turukki tayfa birliyinin ümumi cəhəti Assur hücumlarına məruz qalmam. Elə hər iki tayfa Assur hücumlarına məruz qalmışdı. Manna dövləti eramızdan əvvəl 9-cu əsrdə yaransa da, deməli, Assur hücumlarına məruz qalır. Bunu biz dəfələrlə onların Assurla müttəfiq olduğunu görsək belə, dəfələrlə hətta paytaxt Tizurtu şəhəri Assurlar tərəfindən
dağıntılara da məruz qalmışdır. Turukkilər isə eramızdan əvvəl 2-ci minilliyin sonunda bu hücuma məruz qalıb. Deməli, doğru cavab A variantı cavabıdır. Növbəti 5-ci sual. Manna hökmdarları İranzu və Ahşer üçün ortaq cəhətlər. Baxaq variantlara. Midiyada Assuriya əleyhinə demək, Midiyada Assuriya əleyhinə qalxan üsyanlara kömək göndərilməsi. Bu İranzuya deyil, Ahşeriyə aid xüsusiyyətdir. Ahşeri çünki Assuriya ilə ittifaqı pozmuşdu, pozmasına ilə bərabər həm də Midiyalılara kömək etmişdi Assurlara qarşı üsyanda. Deməli, bir hər ikisi üçün deyil, yalnız Ahşeri üçün xarakterikdir. Sonra, hakimiyyəti dövründə üsyanların baş verməsi bu hər ikisinə aid xüsusiyyətdir. Həm Ahşerinin həm də İranzun dövründə baş vermişdi. Eramızdan əvvəl 719-cu ildə Şuandahol və Durduqqa şəhərlərində İranzuya qarşı, eramızdan əvvəl 650-ci ildə isə Ahşeriyə qarşı üsyan baş vermişdi. Sonra özündən sonra hakimiyyətə oğlunun gəlməsi. Bəli, İranzudan sonra hakimiyyətə oğlu Aza, Ahşeridən sonra isə hakimiyyətə oğlu Valiyə gəlmişdi. 2-3 hər ikisi üçün ortaqdır. 4-də baxaq, Assuriya ilə müttəfiqlik münasibətlərinin qurulması. Xeyr, bu İranzuda olsa da Ahşeri Assuriya ilə ittifaq qurmur, əksinə ittifaqı pozur. Ona görə elə doğru cavab 2-3, yəni B variantı olacaq. Davam edirik növbəti. Əhəmənilər dövləti üçün səciyyəvidir. A variantı, eramızdan əvvəl 553-cü ildə Midiya əleyhinə üsyan baş verməsi bu səciyyəvi deyil. Əslində, üsyana Əhəmən dövlətinin quruncusu 2-ci Kir başçılıq etsə də, amma həmin dövrdə hələ dövlət yaranmamışdı. Assuriya dövlətinin süquta uğradılması bu da ola bilməz, çünki Assuriya dövləti eradan əvvəl 605-ci ildə Midiya Babil İttifaqı tərəfindən süqut uğradılır, Əhəmənilər isə eradan əvvəl 550-ci ildə yaradılıb. Ona görə də doğru cavab ola bilməz. Midiya dövlətinin süquta uğradılması, Midiya dövləti də süquta uğradılır 550-ci ildə, düzdə Əhəmənilər də 550-də yaranıb, amma doğru cavab ola bilməz, çünki Midiya süquta uğrayandan sonra Əhəmənilər dövləti yaradılıb. Burada isə gördüyünüz kimi dövləti sözü, yəni dövləti üçün sədiyyəvə olanı soruşur. Sonra D variantında İskit patişahlığının asılı hala düşməsi, patişahlığından daha doğrusu, bu media üçün xarakterik bir xüsusiyyətdir, amma Əhəmənilərdə ola bilməz, çünki Əhəmənilər 550-də eradan əvvəl yarandığı halda, eradan əvvəl 590-da artıq İskit patişahlığı süquta uğramışdı media tərəfindən. Deməli, bir-birini heç görməyiblər tarixdə bunlar. D variantı da doğru cavab ola bilməz. Qalır bir dənə Y, baxaq görə Y-də. Müharibələrdə Sak, İskit, Oğuz qüvvələrindən istifadə edilməsi. Bəli, bu var idi, çünki bu tayfalar döyüşkən tayfalar idi və Əhəmənilər də bunlardan döyüş zamanı istifadə edirdilər. Doğru cavab Y variantı olacaq. Keçirik növbəti suala. Xronoloji ardıcıllığı soruşur bizdən. Deməli, bir də. Bunları da yenə qeyd etsək yaxşı olar illərini qarşısına ki, çünki sonra aşağıda qruplaşdıranda işimiz asan olsun. Makedoniyalı İskəndərin Hindistana yürüşü, eradan əvvəl 327-ci il, Maqneziya döyüşünün baş verməsi, eradan əvvəl 190-cı il, Karra döyüşünün baş verməsi, eradan əvvəl 53-cü il, Fraspa döyüşünün baş verməsi, eradan əvvəl 36-cı il, Qanıq döyüşünün baş verməsi, eradan əvvəl 65-ci il. İndi bu qeyd olunanları xronoloji ardıcıllıqla düzdükdə cavabımız C variantına uyğun gələcək, yəni 1, 2, 5, 3, 4 variantı. Deməli, uyğun cavab C variantı olacaq. Növbəti suala keçirik. Maqneziya döyüşündən 137 il sonra baş vermişdi. Burada da Maqneziya döyüşü eradan əvvəl 190-cı ildə baş verib. Ondan 137 çıxacaq. Niyə çıxırıq? Çünki eradan əvvəl hadisələr yuxarıdan, çoxdan aza doğru hesablanır. Yəni, 190-dan çıxırıq 137, cavab 53 qalır. Doğru cavab da 53-cü ilə uyğun gələn hadisədə eramızdan əvvəl 53-cü ilə Parfiyanın Romanı məğlub etməsi, yəni Karra döyüşündə Parfiyanın
Romanı məğlub etməz. Doğru cavab B variantı. Növbəti suala baxırıq. Deməli, səhv olanı seçin. Eradan əvvəl 66-cı il Romalılarla Albanlar arasında Kür döyüşü. Bəli, bu doğru cavabdır. Bizdən isə səhv cavabı soruşur. Sonra B variantında eramızdan əvvəl 65-ci il Romalılarla Albanlar arasında qanıq döyüşü. Bu da düzgün fikirdir. Eradan əvvəl 20-ci il Parfiya tərəfindən Atropatenanın müstəqilliyinə son qoyulması. Bu düzgün fikir deyil, zahirən oxşasa da 20 sözü bizi çaşdırmasın. Atropatenanın varlığı müstəqilliyinə Parfiya tərəfindən son qoyulması eradan əvvəl 20-ci il deyil, bizim eranın 20-ci ili olub. Ona görə də doğru cavab C variantı olacaq. Digər variantlar da təbii ki doğrudur. Sonra davam edirik 10-cu sualla. Uyğunluq pozulmuşdur. Mesopotamiyalılar Qutiləri adlandırdılar dağ əjdahaları. Doğru cavabdır. Urartunun təsiri ilə Mannadan ayrılmış vilayət Zikerto vilayəti. Bu da doğrudur. Albaniya aslı vəziyyətdə olmuşdu Selevkilərdən. Selevkilərdən aslı vəziyyətdə olan Albaniya deyil, eramızdan əvvəl 223-cü ildə Atropatena aslı vəziyyətə düşmüşdü. Albaniya isə Selevkilərdən aslı vəziyyətdə olmayıb. Ona görə də C variantında uyğunluq pozulub, doğru cavab C variantı olacaq. 11-ci suala baxırıq. Albaniyanın 3-cü əsr tarixinə aid deyil. Albaniyanın 3-cü əsr tarixinə aid deyil. Vahid dövlətə çevrilməsi, bəli bu dövrdə Arşaklərin hakimiyyətə gəlməsi ilə vahid dövlətə çevrilib Albaniya. Sasanilərdən aslı hala düşməsi 262-ci ildə baş verib bu. Bu da doğrudur. Roma ilə ittifakda olması, bəli Sasanilər, deməli birinci Vatsenin dövründə Roma ilə yaxınlıq olmuşdu Sasanilərə qarşı. Sasani mərzbanlığı dövrünün başlanması. Sasani mərzbanlığı Albaniyada 5-6-cı əsrlər ərzində olub. Açıqlayaq bunu. Deməli, Sasanilərdə var uzun müddətli Sasani mərzbanlığı 510-cu ildə başlamışdı. 6-cı əsrə təsadüf edir. Bir də bundan əvvəl 2-ci Vatsi hakimiyyətdən getdikdən sonra bir müddət, yəni 463-cü ildən sonra bir müddət Sasaniləri, daha doğrusu Albaniya Sasani mərzbanlar tərəfindən idarə olunmuşdu. Deməli, bunlar da gördüyünüz kimi həm 463, həm də 510 3-cü əsrə aid deyil, müvafiq olaraq 5-6-cı əsrlərə aiddir. Ona görə doğru cavab D variantı olacaq, çünki aid olmayanı soruşur bizdən. Arşaklərin hakimiyyətə gəlməsi isə yenə də qeyd etdiyim kimi elə 3-cü əsrdə baş vermişdi. Yuxarıda qeyd etdim onu da. Davam edək. 12-ci sual. 12-də deməli bizdən nə soruşur? 12-ci sualda səbəb-nəticə əlaqələrinin düzgün verildiyi variantı müəyyən edin. Eradan əvvəl 525-ci ildə Misirin Əhəmənilər tərəfindən işğalı. Səbəb nəticəsi Misirdə yerli sülalələrin hakimiyyətinə son qoyulması. Bu doğru fikirdir. Doğrudur yəni. Eradan əvvəl 332-ci il İskəndərin Misirə yürüşü, Misirdə Ptolomeylər sülaləsinin hakimiyyətə gəlməsi. Xeyr, bu doğru ola bilməz. Yuxarıdakınla ilə birlikdə ikisini aydınlıq gətirim ki, Əhəmənilər işğal etdikdən sonra Misiri eradan əvvəl 525-ci ildə bundan sonra Misirdə yerli sülalə bir daha hakimiyyətə gəlmir. Çünki daha sonra Makedoniya ağalığı başlayacaq Əhəmənilərdən sonra. Eradan əvvəl 323-cü ildə Ptolomeylər sülaləsi hakimiyyətə gələcək. Bu da davam edəcək eradan əvvəl 30-cu ilə qədər və eradan əvvəl 30-cu ildə isə Misir Romanın əyalətinə çevriləcək. Yəni, yerli sülalənin hakimiyyətə gəlməsindən söhbət gedə bilməz bu dövr üçün. Ona görə də 2 doğru cavab deyil. Doğrulardan biri 1-dir. Onu da qeyd edim ki, sonra 3-cüyə baxırıq. Tarixdə ilk beynəlxalq müqavilənin imzalanması, Suriyanın cənubunun Misirin hakimiyyətinə keçməsi. Bu doğru fikirdir. Tarixdə ilk beynəlxalq müqavilə Hetlərlə Misir Fironu 2-ci Ramzes arasında olan müqavilədir ki, bunun da şərtlərinə əsasən Fələstin, Finikiya, Suriyanın cənubu Misirin hakimiyyəti altına keçir, Şimali Suriya isə Hetlərin əlində
qalır. Deməli, 3 də doğrudur. 4. Ptolemeylər sülaləsinin süqutu, qədim Misirlilərin yenidən hakimiyyətə gəlməsi. Xeyr, bir daha təkrar edirik. Əhəməni işğalından sonra qədim Misirlilər hakimiyyətə gələ bilmir, yerli hakimiyyətə. Ona görə də doğru cavab olacaq B variantı, yəni 1-3. Davam edirik. 13-cü suala baxacaq. Eradan əvvəl 3-cü əsrdə aşağıdakı xüsusiyyətlərinə aid olduğu ölkələr. Hansı xüsusiyyətlər var burada görək? Vahid dövlətdə birləşmişdir. Hərbi islahat keçirmişdir. Variantlara baxaq. Assuriya, Midiya, xeyr, 3-cü əsrdirsə ola bilməz. Qədim Çin, Böyük Hun. Bəli, elə doğru cavab bu olacaq. Eradan əvvəl 221-ci ildə Qədim Çin, 220-ci ildə isə Hun dövləti vahid bir halda birləşdirilmişdi. Hərbi islahat isə elə bu dövlətlərdə müvafiq olaraq Qədim Çində Sin Şi Xuandi, Böyük Hun dövlətində isə Meti Xaqan tərəfindən həyata keçirilmişdi. Ona görə doğru cavab B variantı olacaq. 14-cü suala baxırıq. Burada da xronoloji ardıcıllığı istəyir bizdən. Deməli, Pinçen döyüşü xronoloji ardıcıllığı müəyyən edin. Birinci sual şərtini oxuyaq. Pinçen döyüşünün baş verməsi. Pinçen döyüşü eradan əvvəl 200-cü ildə baş verib, Hunlarla Çinlilər arasında olub. İskəndər Hindistana yürüşü eradan əvvəl 327-ci il. Sin sülaləsinin hakimiyyətinin sona çatması isə eradan əvvəl 206-cı ildir ki, hakimiyyət artıq Xan sülaləsi gəlir. Ardıcıllığı artıq düzsə xronoloji ardıcıllığı. Düzgün cavabımız olacaq 2-3-1, yəni C variantı. Davam edirik. Yunanıstanın eradan əvvəl 5-ci əsr tarixinə uyğun gəlir. Baxaq, hadisələri bir-bir tapaq görək, hansı əsrə aiddir, onda asan tapacaq. Deməli, Xeranoya döyüşünün baş verməsi bu döyüş eradan əvvəl 338-ci ildə baş verib. Gördüyünüz kimi 5-ci, yox 4-cü əsrə aiddir bu. Şəhər dövlətlər arasında müharibənin baş verməsi ilə bu olacaq cavablardan, daha doğrusu doğru cavab, hansı şəhər dövlətləri müharibəsindən söhbət gedir deyə sual yaranırsa, qeyd edim ki, 431, 404-cü ildə Afina və Sparta arasında müharibə gedib, yadınızda qalıb səvvəllər Peloponnes müharibəsi də deyilirdi buna. Deməli, 431-404-cü illərdə 5-ci əsrə düşür, ona görə də B variantı uyğundur. Digərlərinə baxsaq, erkən polislərin meydana gəlməsi, eradan əvvəl 11-9-cu əsrlər, ilk metal pulların zərb olunması eradan əvvəl 7-ci əsr, drakon qanunları isə eradan əvvəl 621-ci il, yəni 7-ci əsrdə olmuşdur. Şəhər dövlətlər arasında münaqişələr isə doğru cavabdır, düzgün cavabımız B variantı olacaq. Növbəti sual, 16-cı sual. 30 nəfər axsaqqaldan ibarət şuranı ali hakimiyyət orqanı təyin etmişdi. Burada söhbət Likurqdan gedir, Sparta tarixinə aid bir məlumatdır bu. Deməli, Spartada Likurq tərəfindən 30 nəfər axsaqqaldan ibarət şura ali hakimiyyət orqanı elan edilmişdi ki, bu şurada mübahisəli məsələləri həll edir və seçilmiş iki hökmdara göstəriş verirdi. Doğru cavab Y variantı olacaq. Davam edirik. 17-ci sual. Eradan əvvəl 2-ci əsrin ortaları tarixinə aiddir. A. Karfagen, Makedoniya və Yunanistanın Roma tərəfindən işğalı. Elə doğru cavab budur, çünki 146-cı ildə bunlar hər üçü Makedoniya, daha doğrusu Roma tərəfindən işğal edilir. Pun müharibələrinin yekunu Karfagenin işğalı, ardınca da Makedoniya və Yunanistanda işğal edilir. Digərli tarixlərinə də nəzər yetirək, yəni doğru cavabımız A variantıdır, amma digərlərinə baxaq. Roma-Karfagen arasında Pun müharibələrinin başlanması. Eradan əvvəl 264-cü ildir, bu da 3-cü əsrə düşür, düzgün deyil. Misirin Roma əyalətinə çevrilməsi eradan əvvəl 30-cu ildir, 1-ci əsrə aiddir bu. Yunanıstanda metal pulların istifadəsinə başlanması eradan əvvəl 7-ci əsr, Böyük Hun dövlətinin parçalanması isə bizim eranın, daha doğrusu üzrə istəyirəm, eradan əvvəl 58-ci il, yəni 1-ci əsrə aid xüsusiyyətdir. Doğru cavab A variantı olacaq.
Növbəti 18-ci sual. Respublikanın zahiri əlamətlərinin qorunub saxlandığı monarxiya adlanır. Bu, prinsipiyyat hakimiyyətdir, deməli Roma tarixinə aiddir. Romada imperiya qurulandan sonra erkən vaxtlar belə hakimiyyət mövcud olmuşdu, yəni Oktavian ilk vaxtlar ölkəni belə idarə etmişdi. Yəni, Respublikanın zahiri əlamətlərini qorunub saxlandığı monarxiya prinsipiyyat hakimiyyət adlanır. Bu da Romada imperiya dövrünün erkən vaxtlarında mövcud olmuşdu. Doğru cavab C variantı olacaq. Davam edirik 19-cu sual. Eradan əvvəl 1-ci əsr böyük Hun, eramızın 4-cü əsri Roma imperiyası üçün ortaq cəhət. Əslində bunu oxuyarkən bu mövzuları oxuyan insan üçün cavab artıq beyninə gəlir daha dəqiqdirsə. Burada hər iki dövlətin iki yerə parçalanmasından söhbət gedir. Eramızdan əvvəl 58-ci ildə deməli Hun imperiyasının eramızdan əvvəl 395-ci ildə isə deməli Roma imperiyasının üzr istəyirəm eradan əvvəl yox bizim eranın 395-ci ildə isə Roma imperiyasının iki yerə parçalanması var. Yəni cavab D variantı olacaq. Eramızdan əvvəl 58-ci il böyük Hun, bizim eranın 395-ci ildə, yəni 4-cü əsr isə Roma imperiyası iki yerə parçalanmışdı. Davam edirik. Növbəti sual. Mezolit dövründə əhali oturaq həyata keçdi. Xeyr, bu neolit dövrünə aiddir. Mənimsəmə təsərrüfatından istehsala keçid başlandı. Bəli, doğru cavab budur. Mənimsəmə təsərrüfatından istehsala keçid başa çatıb neolitdə, amma başlayıb mezolit dövründə. Doğru cavab B variantıdır. Digərlərinə baxsaq. Qəbili icması meydana gəldi üst paleolitdə. İlk ictimai əmək bölgüsü baş verdi erkən Tuncda, Homo sapiens, yəni ağıllı insan meydana gəldi üst paleolitdə. Doğru cavab B variantı olacaq. Davam edirik. 21-ci sualla. Son Tunc dövründə insanların həyatında baş vermiş hadisələrdən deyil. Baxaq variantlara. 3 bucaq, 4 bucaq, trapesiya formalı tikililərin qurulması xarakterik idi. Ölülərin yaşayış mənsəkənlərindən kənarda yaşaması, burada bir texniki səhvə yol vermişik, buna görə üzrlü sayarsınız bizi. Yəni, ölülər necə yaşaya bilir, bu məlum məsələ deyil. Yəni, burada dəfn edilməsi olacaq, yəni üzrlü sayın buna görə. Ölülərin yaşayış mənsəkənlərindən kənarda dəfn edilməsi də doğru cavab. Yəni, bu dövrə aiddir. Sonra qəbir üzərində kurqanların qurulması da aiddir. Tayfaların aya, ulduza, günəşə sitayiş etməsi də təbii ki, aiddir. İri tayfa birliklərinin meydana gəlməsi bu ilk dəfə Orta Tunc dövründə baş verib. Yəni, son Tunc dövrü üçün xarakterik deyil. Ona görə doğru cavab Y variantı olacaq. Davam edirik növbəti sual. 22-ci sualdır. Mannada mərkəzləşmiş dövlət hansı hökmdarın dövründə yarandı? Bu, yəni, çox, çox sadə sualdır. Burada təbii ki, söhbət İranzudan gedəcək. İramızdan əvvəl 8-ci əsrdə, yəni 740-719-cu illərdə İradan əvvəl hakimiyyətdə olmuşdu. Davam edirik. 23-cü sual. Artıq olanı seçin. Burada Manna dövləti və onun vilayətləri verilib. Və bunlardan biri Manna vilayəti deyil. Baxıq, görə yansı deyil. Subi Mannadır. Uşidiş doğrudur. Zikirtu doğrudur. Messi də doğrudur. Şuşarra isə Şuşarra haqqında mən sizə, demə doğru cavab 4-dür. Şuşarra haqqında mən sizə danışdım elə əvvəlki suallarda. Bu Manna deyil, Assur dövlətinin vilayəti olub. Yəni, Manna'ya aid vilayət deyil. Doğru cavab D variantı olacaq. Davam edirik. 24-cü sual. Uyğun olan variantı seçin. Gördüyünüz kimi burada 2-ci Sargonun və 714-cü il yürüşü haqqında məlumat verilib. Yəni, bu iki də boş sual işarəsinin yerinə hansı cavab görə uyğun gələcək. Gördüyünüz kimi burada 2-ci Sargonun deməli, yürüşlərində, daha doğrusu 714-cü il yürüşündə məqsədləri göstərilib, yəni Mannanı Urartu təcavüzündən qorumaq, Mannada Assuriyanın mövqeyini gücləndirmək.
Burada doğru cavab oxuyaq variantları. Assur, yəni Urartu asılılığından xilas etmək. Yəni bu ümumiyyətlə o dövr üçün xarakterik, xüsusilə Sarqon hakimiyyəti dövrü üçün xarakterik deyil. Çünki Sarqon Urartunu əslində məğlub etmişdi. Ola bilməz. Manna hökmdar Ullusunu cəzalandırmaq. Xeyr, bu 714-cü il yürüşü ilə bağlı deyil, o 716-cı ildə idi. Assur xəzinəsinə xərac göndərilməsini təmin etmək. Bəli, elə doğru cavab bu olacaq. Variantlardan biri, daha doğrusu Sargon'un məqsədlərindən biri elə bu olmuşdu. Yəni Sargon'un əslində 714-cü il yürüşü, buna Sargon'un böyük yürüşü də deyirlər ki, deməli 3 məqsədi var idi. Manna Urartu təcavüzündən qorumaq, Manna Assuriyanın mövqeyini gücləndirmək və Assur xəzinəsinə xəracın göndərilməsini təmin etmək. Doğru cavab C variantı olacaq. 25-ci suala baxırıq. Əhəmənilərin tərkibində Azərbaycan torpaqlarının daxil olduğu satraplıq necə adlanırdı? Bu, təbii ki, Midia adlanırdı. Midia satraplığı. Daha sonraki mərhələdə gördüyünüz kimi Atropatda Midia satrapı olur. Sonra İskəndər tərəfindən ora yenidən də təyin olunur. Yəni, Azərbaycan Midia satraplığının tərkibində olmuşdu Əhəmənilərin dövründə. Doğru cavab B variantı olacaq. 26-cı suala baxırıq. Düzgün variantı seçin. Azərbaycan coğrafi adı qaynaqlarda İskəndərin yürüşü zamanı çəkilir. Xeyr, bu doğru ola bilməz. Azərbaycan coğrafi adı 7-ci əsrə aiddir. Ərəblərin gəlməsində çəkilir. Sonra Qaumata üsyanı Atropat tərəfindən yatırıldı. Xeyr, Qaumata üsyanı Dara tərəfindən yatırılır. Atropat tərəfindən yatırılan Bariyakus üsyanı olmuşdu. Yəni diqqətli olun testi yazarkən. Əhəmənilərin zəifləməsindən istifadə edən Atropat yeni dövlətin əsasını qoydu. Bu əslində bu da doğru ola bilməz təbii ki, çünki Atropat yeni dövlətin əsasını İskəndər imperiyasının parçalanmasından sonra, yəni eradan əvvəl 321-ci ildə qoyur. Sonra Eradan əvvəl 3-cü əsrdə Atropatena öz sərhədlərini bütün xarici hücumlardan qoruya bilmişdi. Bu ola bilməz. Elə doğru cavab budur. Niyə belə bir məlumat ola bilməz? Daha doğrusu düzgün cavab deyil bu da. Çünki 3-cü əsrdə elə misal olaraq Eradan əvvəl 223-cü ildə Seleuko hökmdarı 3-cü Antiokun hücumu zamanı Atropatena ondan asılı vəziyyətə düşür. Bu da doğru ola bilməz. Y variantı. Atropatena'da ən qədim pullar İskəndərin adından kəsilmişdi. Bu doğru cavabıdır. Yəni buradan tapılan, bu ərazilərdən tapılan ən qədim pullar məhz İskəndərin adına aid olan pullardır. Doğru cavab Y variantı. Davam edirik 27-ci sualla. 27-də görək nə soruşur? Artıq olanı seçin, yenə də soruşur. Burada isə Atropatena verilib və orada Atropatena ərazisində yaşayan tayfalar verilib ki, hansı ki bunlardan biri artıq olmalıdır. Bu da Qarqar tayfasıdır, yəni doğru cavab 5 olacaq. Biz bildiyimiz kimi Atropatena Azərbaycanın cənub ərazilərində meydana gəlmişdi. Qarqar isə Araz çayından şimalda, yəni Şimal Azərbaycan ərazisində yaşamış tayfadır. Ona görə Y variantı ola bilməz. Digərləri hamısı Atropatena ərazisində yaşamış tayfalardır. Doğru cavab Y variantı. Davam edirik. 28-ci sual. Romalıların Fraspaya hücumu necə nəticələndi? Bu, təbii ki, Eradan əvvəl 36-cı il hücumundan söhbət gedir. Şəhəri tuta bilməyib geri çəkildilər. Bəli, elə doğru cavab budur. Yəni, şəhəri yaxşı müdafiə olunur. Romalılar həmin şəhəri ələ keçirə bilmirlər. Digərlərinə baxaq. Şəhər Romalılar tərəfindən qarət edildi. Xeyr, girə bilməyiblər heç şəhərə. Romalılar şəhərə girməyib ki, Ktesifona tərəf irəlilədilər. Bu, əvvəlki mərhələdə aid idi. Fraspiya hücum deyildi bu. Oradan qayıdan da Fraspiya hücum olur. Arşakilər sülaləsinə son qoyuldu. Xeyr, Arşakilər həmin dövrdə Parfiyada hakimiyyətdə idi. Ona da son qoyulmur. Atropatena Parfiya münasibətləri pisləşdi. Xeyr, bu sonrakı mərhələdə artıq bu Parfiyanın Atropatenanı işğal etmək istəyinin nəticəsində olmuşdu. Doğru cavab A variantı olacaq. Davam edirik 29-cu sualla. Düzgün variantı seçin.
29-cu sualla davam edirik. Düzgün olmayan variantı seçin. Atropat, bu bir də burada diqqət eləyəmişə. Bax, düzgün olan olmayan bu məsələlərə diqqət eləyin ki, səhv yazmayasınız. Atropatenada Fanas, Ba, Agnazana kimi şəhərlər mövcud olmuşdu. Bu doğrudur. Atropatenada şəhərlər çarvan yollar üzərində salınırdı. Doğru fikirdir. Atropatena əhalisi Zərdüştlük dininə sitayiş edirdi. Doğru fikirdir. Zərdüştlük dini Sasani sülaləsi dövründə meydan gəlmişdi. Xeyr, bu doğru deyil. Düzgün cavab elə bu olacaq. Çünki Zərdüştlük dini eradan əvvəl 7-6-cı əsrlərdə meydana gəlib, amma Sasani sülaləsi isə eramızın 3-cü əsrində hakimiyyətə gəlib. Avestanı Avropa ilə Belanchetil Dumperon fransız alimi tanış etmişdi. Doğru cavab D variantı olacaq. Davam edirik 30-cu sual. Atropatena selevklərdən nə zaman aslı vəziyyətə düşdü? Bu, eramızdan əvvəl 223-cü il C variantı olacaq. Doğru cavab. 3-cü Antioxun hücumu zamanı baş vermişdir. Davam edirik 31-ci sual. Zərdüştlüyün dini məbədi Atropatenanın hansı şəhərində yerləşir? Bu da paytaxt Qazaka şəhəridir. Bu da sadə sualdır. Doğru cavab B variantı olacaq. 32-ci suala baxırıq. Albaniya ərazisinə baş vermiş hücumlarla bağlı səhv fikri seçin. Burada gördüyünüz kimi hücumun zamanı, hücum edən tərəf və onun nəticəsi qeyd olunub. Bunlardan səhv olanı biz seçəcəyik. Eradan əvvəl A variantında eradan əvvəl 66-cı il Roma tərəfindən hücum və albanlar məğlub edildi. Doğrudur. Eradan əvvəl 65 Roma hücum edən tərəf, Romalılar qalib gəldi, bu da doğrudur. Eradan əvvəl 36-cı il hücum edən tərəf Roma, albanlar qalib gəldi. Xeyr, bu doğru deyil, elə doğru cavab, düzgün cavab C variantı olacaq. Bu doğru fikir deyil, çünki eradan əvvəl 36-cı il Antoninin sərkərdəsi Kanide hücum edir, yəni Romalılar hücum edir və burada Kanide, albanlar və elə iberləri də bu hücum zamanı məğlub edir. Doğru cavab Z-di. Digərinə baxsaq. A 262-ci il Sasanilər Albaniya tabi edilir. Düzdür. 462-ci il Hunlar, yəni Haylandur Hunlarının hücumudur və Alban hökumdarı 2-ci Vatsi hakimiyyətdən əl çəkir. Doğru cavab C variantı olacaq. 33-cü suala baxırıq. Albaniya əhalisi yazı ilə hansı dövrdən tanış idi? Eramızdan əvvəl 1-ci minin ortalarına ilə doğru cavab A variantıdır. Eradan əvvəl 1-ci minilliyin ortalarına, yəni Əhəməni imperiyasının dövründə artıq Albaniya ərazisində yaşayan əhali yazı ilə tanış idi. Doğru cavab A variantı olacaq, digərlərinə heç baxmaq artıq ehtiyac yoxdur. 34-cü sual, natural vergi dedikdə nəzərdə tutulur. Natural vergi, ümumiyyətlə, natural vergi, natural təsərrüfat sözlərinə biz rast gəlirik, tez-tez bu dövr, xüsusilə orta əsrlər dövründə rast gələcək. Bu, malikanə daxilində olan istehsal natural təsərrüfatdır. Natural vergi isə məhsulla ödənən vergidir ki, bu da D variantında uyğun gəlir. Yəni, verginin məhsulla ödənilməsi. Məhsulla ödənilən vergi natural vergi adlanır. Doğru cavab D variantı. 35-ci suala baxırıq. Qədim Misirdə kiçiklər adlanırdı. Bu da əkinçi və maldarlar idi. Yəni, qədim Misirdə əkinçi və maldarlar kiçiklər adlanırdı. Doğru cavab D variantı olacaq. Sonra 36-cı sual. Cənubi Mesopotamiyada meydana gələn şəhər dövlətlərdən deyil. Burada ilə A variantıdır. Doğru cavab Luqal. Cənubu Mesopotamiya, biz bilirik ki, Mesopotamiyanın cənubu Şumer ölkəsi adlanırdı. Təbii ki, burada da Şumer şəhər dövlətləri yazılıb və Lagaş, Eridu, Çiş, Nippur, bunlar hamısı Şumer şəhər dövlətlərdir. Amma Luqal isə şəhər dövləti deyildi, hökumdara verilən adı idi Şumerlərdə. Doğru cavab A variantı olacaq. Davam edirik 37-ci sual. Fif şəhərinin Misrin paytaxtı olduğu dövrdə baş vermişdi. Fif şəhəri nə zaman paytaxt olmuşdu? Eramızdan əvvəl 2-ci minillikdir. İndi baxaq hadisələrə görə 2-ci minilliyə hansı uyğun gəlir. Böyük Hun dövlətinin yaranması eradan əvvəl 220 1-ci minillikdir. Çində Xan sülaləsinin hakimiyyətə gəlməsi eradan əvvəl 206 1-ci minillikdir. Şumerlərin Mesopotamiyada məskunlaşması eradan əvvəl 7-6-cı minillik.
Çində ilk dövlətin meydana gəlməsi eradan əvvəl 2-ci minillikdir. Doğru cavab elə D variantıdır. Digərinə baxsaq, ilk Şumer şəhərinin meydana gəlməsi bu Eredu şəhəridir və eramızdan əvvəl 4-cü minillikdə meydana gəlmişdir. Gördüyümüz kimi 2-ci minilliyə uyğun gələn D variantındakı cavabdır. Davam edirik. 38-ci sual. Hindistanda vahid dövlət nə zaman meydana gəldi? Bu da Maurya sülaləsindən olan Aşoka tərəfindən yaradılır Hindistanda vahid dövlət. Bu da eradan əvvəl 3-cü əsrin 2-ci yarısı baş verir. Doğru cavab Y variantı olacaq. Davam edirik 39-cu sualla. Döyüşlərlə bağlı düzgün olmayan fikri seçin. Deməli, qeyd etdiyin, yəni döyüşün baş verdiyi tarix, adı, tərəflər və nəticəsi qeyd olunub. Görək, hansı doğru qeyd olunmayıb, onu tapacaq. Eradan əvvəl 490, Marafon, Yunan-İran əhəmənlər məğlub oldu, doğrudur. 480, Fermopil, Yunan-İran əhəmənlər qalib gəldi, bəli, bu da doğrudur. 480, Salamin, Yunan-İran, Yunanlar qalib gəldi, bu da doğrudur. 479, Plateya, Afina, Sparta, aha, burada, deməli, bu doğru ola bilməz, elə düzgün cavab D variantı olacaq. Niyə? Si isə bu olacaq ki, Plateya döyüşü bəli, eradan əvvəl 479-cu ildə baş verib, amma Afina və Sparta arasında deyil, Yunan və İran arasında baş verib və nəticədə də Afina qalib gəlir. Burada deməli, bir dənə tərəflər doğru verilməyib, Afina və Sparta deyil, Yunan-İran olsa doğru ola bilərdi. Düzgün cavab D variantı. Digərinə baxsaq, 330, eradan əvvəl 334-cü il Qranik, həməni Makedoniya, həmənlər məğlub oldu. Bu da doğru fikirdir. Düzgün cavab D variantı olacaq. Və nəhayət 40-cı, sonuncu sual daha əvvəl baş vermişdi. Baxaq görək, hadisələri qeyd eləyək burada, ancaq o yolla doğru cavabı tapa bilərik. Tiberi Qraxın xalq tribunu seçilməsi. Bu, eradan əvvəl, deməli, 133-cü ildə baş vermişdi. Spartak üsyanı eradan əvvəl 74-71-ci ildə baş vermişdi. Pun müharibələrinin baş verməsi eradan əvvəl 264-144-cü illər arası baş vermişdi. Yunanıstanın Romaya tabi edilməsi eradan əvvəl 146, yəni 2-ci əsr. Romada Respublika quruluşunun yaranması eradan əvvəl 509-cu il, yəni 6-cı əsrdir. Doğru cavab Y variantı olacaqdır.